Nə dövran, nə illər gördü bu vətən. Qədimdir zamanı, tarixlər ötən. Baxca və bağında çoxlu gül bitən. Əbədi eşq ilə qəlbdə qalanım. Mənim odlar yurdu, Azərbaycanım. Çəməndən boylanır ətirli gülü. Nadirdir vətənin xarı bülbülü. Mavi göy səmadan üstü örtülü. Daşına bağlıdır mənim atsanım. Mənim odlar yurdu, Azərbaycanım. Ucadan ucadır vətənin dağı. Yaşıllıq içində cənnətdir bağı. Qan ilə almışıq bütün torpağı. Vətən üçün gəzinir damarda qanım. Mənim odlar yurdu, Azərbaycanım. Üç rəngli bayraqla ucaldı əlim. Qisası gözlədi düz 30 ilim. Qarabağ qayıtdı, söyləyər dilim. Qurbandı torpağa bütün bu canım. Mənim odlar yurdu, Azərbaycanım.